Türkiye'nin Çorum Belediyesi'nin sədrinin rəhbərliyi etdiyi nümayəndə heyəti Qarabağ İqtisadi Rayonuna səfər edib. Qonaqlar Füzulidə erməni vəhşiliyi nəticəsində törədilən dağıntılara, yerlə yeksan edilən yurd yerlərinə baxış keçiriblər. Nümayəndə heyəti həmçinin Mirdinli məscidinin dağıntıları ilə də tanış olublar. Onlara məlumat verilib ki, işğal zamanı ermənilər digər dini abidələr kimi Mirdinli məscidini də heyvanların saxlanc yeri üçün istifadə edib. Türkiyəli nümayəndə heyətinə Köndələn çaydakı ekoloji terror haqqında da məlumat verilib. İşğal zamanı ermənilər tərəfindən müdafiə zolağı kimi istifadə edilən minalanan ərazilərə baxış da keçirilib. Nümayəndə heyəti işğaldan azad edilən ərazilərdə aparılan tikinti quruculuq işləri ilə də tanış olub. Sonda Füzuli Beynəlxalq Hava Limanında Çorum şəhəri ilə və Füzulinin qardaşlaşma sənədi imzalanıb. Çorum şehri başkanım da birazdan ifade edecektir, belediye başkanımız. Daha vatan muharebesinin devam ettiği bir dönemde Füzuli ile kardeşlik beyanını ilan eden ilk şehrimizdir. Bugün Karabağ'da da ilk mukaveleyi yerinde imzalayacak, kardeşlik mukavelesini yerinde imzalayacak ilk şehrimizdir. Ben hayırlı olmasını diliyorum. Füzuli şəhərinin bərpası göz önündədir. Artıq o proses gedir. Böyük sürətlə gedir. Və inşallah ki bir ildən sonra hər il şəhərdə o qədər yeniliklər, o qədər yeni bərpa quruculuq işlərinin nümunələrini biz görəcəyik ki, bu qardaşlıq da həmin bu işə çox öz köməyini, öz katkısını verəcəkdir.